Gəncə Dövlət Filarmoniyasının təqdim etdiyi Üzbəüz layihəsinin növbəti qonağı ilə görüş keçirilib. Bu dəfəki qonaq Azərbaycan Bəstəkarlar İttifaqının sədri, xalq artisti Profesor Firəngiz Əlizadə olub. Görüşdə ziyalılar, mədəniyyət xadimləri və musiqiçilər iştirak ediblər. Çıxış edənlər bəstəkarın həyat və yaradıcılığından söhbət açıb. Firəngiz Əlizadənin dünya musiqiçilərinin repertuarına daxil olunan əsərlərinə diqqət çəkiblər. Onun klassik zəmində və müasir üslubda yazdığı əsərlər dünya musiqisi xəzinəsinin inciləri sırasına daxil olduğu bildirilib. Tədbirdə Firəngiz Əlizadədən bəhs edən video çarx nümayiş olunub.